Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Azərbaycan Xarici İşlər Nazirliyi Paşinyanın Almaniyadakı bəyanatına cavab verdi. Martda Azərbaycan, Gürcüstan, Türkmənistan və Rumıniya Xarici İşlər Nazirləri bir araya gələcək. Putin ABŞ-la raket sövdələşməsini dayandırdı. Siyasi fəal Meta Türksoy azadlığa buraxılıb. O, yanvarın 6-sında Bakı Apellyasiya Məhkəməsi önündə Mehman Hüseynovla bağlı keçirdiyi aksiya zamanı həbs olunmuşdu. Bildiyiniz kimi, dekabrın sonlarında Mehman Hüseynov açlıq aksiyasına başlamışdı. Yəni, onun yenidən həbsinin uzadılmasına bağlı, yəni etiraz olaraq. Və biz də, yəni bir gənc olaraq ona laqeyd qala bilməzdik. Təbii ki, həm siyasi partiyalarda buna laqeyd qalmalı deyildi. Və mən də bir gənc olaraq özüm tək, yəni fərdi olaraq bir təşəbbüsdə bulundum və bunu həyata keçirməyə çalışdım. Və məqsədim onun ibarət idi ki, bu aksiya vasitəsindən ictimailəşdirim məsələni, gündəmdə saxlayayım. Həm xarici ictimaiyyətin, həm daxildəki ictimaiyyətin, müxalif cəmiyyənin diqqətini cəlb eləyim və məsələ gündəmdən itməsin. Hökumət üzərində təzyiqlər olsun ki, Mehman Hüseynovla bağlı ədalətli qərar verilsin. O şərlənmənin belə deyək də sıradan çıxarılması baş versin. Və nəticə olaraq da artıq çıxdıqdan sonra mən gördüm ki, bir nəticəsi oldu. Həmin aksiyadan sonra müxalifət partiyası birləşərək ümumi mitinglə təşkil edə 19 yanvar mitingində və ümumiyyətlə bütün bu proseslər Mehman Hüseynovla bağlı ümumi bir yaxşı nəticə, müsbət bir nəticəyə gəlməsinə səbəb oldu. Binəqədidə saxlanma şəraitinizlə bağlı nə deyə bilərsiniz? Binəqədidə saxlanma şəraiti yəni çox ürək açıcı deyildi yəni. Çünki həm sərt rejim idi yəni. Çünki sən oyanırsan, sənin yatmağa imkan vermirlər. Sərt rejimdə həm də yeməkləri istədiyim, yəni keyfiyyətli deyildi yeməklər. Ümumiyyətlə qidalanma yaxşı deyildi. Təmiz havaya çıxa bilmirdi. Yəni bu kimi problemlər var idi. Bu gün Azərbaycanda Gənclər Günü qeyd edilir. Bu günə əlaqədar prezident gəncləri təbrik və təltif edib. Bu gün 2 fevral Azərbaycanda Gənclər Günüdür. Prezident İlham Əliyev bu günlə əlaqədar Bakı Konqres Mərkəzində gənclərlə görüşüb. Görüşdə yaşanan maraqlı məqamlardan biri prezidentin sağlamlıq imkanları məhdud olan gəncə yaxınlaşaraq ona mükafatı şəxsən təqdim etməsi olub. Azərbaycan, Gürcüstan, Türkmənistan və Rumıniya Xarici İşlər Nazirliklərinin rəhbərliklərinin görüşləri olacaq. Görüş Xəzər dənizi, Qara dəniz nəqliyyat dəhlizi layihələrinə həsr olunacaq. 4 ölkənin Xarici İşlər Nazirliklərinin rəhbərlikləri ilk dəfə belə formatda görüşəcəklər. Martın 4-də Buxarestdə Azərbaycan, Gürcüstan, Türkmənistan və Rumıniya Xarici İşlər Nazirliklərinin rəhbərlərinin 4 tərəfli görüşü olacaq. Bu barədə Azərbaycan Xarici İşlər Nazirinin müavini Mahmud Məhəmməd Quliyev Avropa İttifaqı Şurasında Rumıniyanın sədrliyinə həsr olunmuş tədbirdə bildirib. O qeyd edib ki, görüş Xəzər dənizi, Qara dəniz nəqliyyat dəhlizi layihəsinə həsr olunacaq. 4 ölkənin Xarici İşlər Nazirliklərinin rəhbərləri ilk dəfə belə formatda görüşəcəklər. Bundan öncə, ötən ilin oktyabrında Aşqabadda 4 ölkə ekspertlərinin Xəzər dənizi, Qara dəniz nəqliyyat layihəsi üzrə görüşü keçirilmişdi. Azərbaycan Xarici İşlər Nazirliyi Paşinyanın Almaniyadakı bəyanatına reaksiya verir. Bəyanatda deyilir ki, Paşinyan anlamalıdır ki, münaqişənin həlli Ermənistanın müstəqilliyinə təkan verəcək və ilk növbədə Ermənistan əhalisi üçün böyük iqtisadi imkanlar açacaq və yeni siyasi vəziyyət yaradacaq. Cümə günü Berlində Almaniya kansleri Angela Merkel ilə birgə mətbuat konfransında Ermənistanın hökumət başçısı qeyd edib ki, Azərbaycanın Stepanakerti Qarabağ münaqişəsinin tərəflərinin biri kimi qəbul etmək istəməməsi nizamlanma üzrə danışıqlarda irəliləyişə ümid etməyə imkan vermir. Əvvəllər də demişəm ki, münaqişənin istənilən həll variantı Ermənistan, Dağlıq Qarabağ və Azərbaycan xalqları üçün məqbul olmalıdır.
Nə qədər ki, Azərbaycandan uyğun bəyanat yoxdur, biz bu prosesdə irəliləyəcəyimizə böyük ümidlər bəsləyə bilmərik, deyə Paşinyan bildirib. Öz növbəsində Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidməti Ermənistan tərəfinin münaqişə ilə bağlı beynəlxalq sənədlərin müddualarını təhrif etdiyini qeyd edib. Stat, ilk növbədə xatırlatmaq istərdim ki, münaqişə nəticəsində məhz Azərbaycanın Dağlı Qarabağ və ətraf 7 rayonu işğal olunub və onun 1 milyona yaxın əhalisi etnik təmizləməyə məruz qalaraq məcburi köçkünə çevrilib. Statın sonu. ABŞ Venezuela xalqına dərmanlar, tibbi ləvazimatlar və qida məhsulları daxil olmaqla humanitar yardım edəcək. Bu barədə ABŞ Prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri John Bolton Twitter hesabında məlumat verib. ABŞ Venezuela Prezidenti vəzifəsinin müvəqqəti icraçısı Juan Guaido'nun müraciətinə uyğun olaraq bu ölkəyə humanitar yardım göndərəcəyini açıqlayıb. Bu barədə ABŞ Prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri John Bolton Twitter hesabında məlumat verib. O, Venezuela xalqına dərmanlar, tibbi ləvazimatlar və qida məhsulları daxil olmaqla humanitar yardım edəcəyini qeyd edib. Bundan başqa ABŞ dövlət katibi Michael Pompeo da Twitter hesabı vasitəsilə John Bolton'un fikirlərini dəstəkləyərək Venezuela xalqına yardım göndərməyə hazır olduqlarını bildirib. Xatırladaq ki, bir müddət əvvəl ABŞ administrasiyası Venezuela xalqına yardım üçün 20 milyon dollar ayırdığını və zəruri olanları göndərməyə hazır olduğunu bəyan etmişdi. Putin ABŞ-ın analoji addımına cavab olaraq raket sövdələşməsini dayandırdı. RIA Novosti-nin məlumatına əsasən bu haqda Rusiya prezidenti Vladimir Putin bəyanat verib. O deyib ki, Amerikalı tərəfdaşlar müqavilədə iştiraklarını dayandırdıqlarını elan ediblər. Biz də dayandırırıq. Putin həmçinin ABŞ-la silahların ləğvi ilə bağlı danışıq təşəbbüsü ilə çıxış etməməyi tələb edib. ABŞ-ın analoji addımına cavab olaraq Rusiya orta və kiçik mənzili raketlərin ləğv olunması haqqında müqavilədə iştirakını dayandırır. RIA Novosti məlumat verir ki, bu haqda Rusiya prezidenti Vladimir Putin bəyanat verib. Bizim cavabımız qarşılıqlı olacaq. Amerikalı tərəfdaşlar müqavilədə iştiraklarını dayandırdıqlarını elan edirlər. Biz də dayandırırıq deyə Putin, Rusiya Xarici İşlər Nazirliyi rəhbəri Sergey Lavrov və Müdafiə Naziri Sergey Şoygu ilə keçirdiyi görüşdə bildirib. 1987-ci ildə ABŞ və Rusiya arasında imzalanmış müqavilə radiusu 500-dən 5500 kilometrə qədər olan ballistik və qanadlı raketlərin istismarını və saxlanmasını qadağan edirdi. 1991-ci ilə kimi bütün raketlər utilizasiya edilib, ancaq 2014-cü ildə Amerikalılar Rusiyanın 9M-729 qanadlı raketinin 500 kilometrdən uzaqda olan hədəfləri vura bildiyini, ona görə müqavilənin tələblərini pozduğunu iddia edib. Bax belə, bugünlük, bu saatlıq və bu həftəlik bizdən bu qədər. Növbəti həftədə görüşmək ümidi ilə hələlik.